Faberlikin can qurtarıcı məhsullarından biri daha. Çətin tıxanmaları aradan qaldırılması üçün gel konstrat. Daha boruların sökülüb təmizlənməsinə ehtiyac yoxdur. Bu gel tez bir zamanda boruların dərinliyinə nüfuz edir və tıxanma səbəbini aradan qaldırır. Ən çətin tıxacları hətta durğun suda belə peşəkar şəkildə aradan qaldırır. Boruların daxili səthini tam təmizləyir, xoşagəlməz qoxuları effektiv şəkildə aradan qaldırır. Tərkibində zəhərli xlor tərkibli komponentlər yoxdur. Plastik, mətbəx və hamam kanalizasiyası daxil olmaqla əksər boru növləri üçün təhlükəsizdir. 15 dəqiqə ərzində zəmanətli nəticə verir. Hətta boruda olan tükləri belə effektiv şəkildə parçalayır. Bu məhsuldan necə istifadə edirlər? Ən birincisi uşaqlardan uzaq tutun. Daha sonra əlləri qorumaq üçün yalnız rezin əlcəklərdən istifadə edin və otağı yaxşı havalandırılmasını təmin edin. Daha sonra qapağı açmadan məhsulu bir neçə dəfə sirkələyin. Açın, kanalizasiya borusunun drenaj çuxuruna 250 ml məhsul tökün. 15 dəqiqə hərəkət etmək üçün buraxın. Sonra güclü bir isti su axını ilə yaxşıca yuyun. Şiddətli tıxanma halı